yavaş-yavaş qış gəlməyə başlayır. Sobalar yanmağa başlayır. Odur ki, öpürəm sizi. Ki, qarşıdan yeni il gəlir. Yeni il münasibəti ilə də hər kəsi təbrik edirəm. Tezdir. Buyurun, gəl məsələn, sizin çayınız. İyi ki doğdun, hala. Ben bu iki çantalarıma göl çantalar özümü çaktırdım gelmeye. Görürsünüz he, benim güzel hemkarım, güzel dostum benim albümüme gelip çaktı. Yaş sana, böyle yoğun olasa, sana uzun bir can sağlık arz edirəm. Canım bir dönem. Gör, bütün dostlar buradadır. Dedim benim hemkarım niye gelmiyor? Benim dostum, biz neçə ilin dostuyuz? Bizi ayırmak istiyor, ayırabilmiyorlar. Mesela... Bakalım, ölmezden akıyor. Çox sağ ol. Gəşəkdir, sağ ol. Mən də bu şaxta babalarından birini alacağım. İnstagram dostlarıma hədiyə edəcəm onu. Yolkanı hayfını gətirə bilməyəcəm. Gətir buranı. Nə qədər hədiyələr almışam. Nə qədər qayt-qaytar qalmışam. Sonra bir dənə də şəxsə babadan ala bilirəm.